Salam, hər vaxtınız xeyir olsun Mümtaz. Hazırda biz paytaxtın Səbai rayonu Akademik Zərif Əliyeva küçəsindəyik. Qeyd edim ki, bugün gün ərzində bu küçədə nəqliyyatın hərəkəti tam məhdudlaşdırılmışdı. Məhdudiyyət küçənin Azadlıq prospekti ilə kəsişdiyi hissədən, yəni daha dəqiq desək, hökumət evinin yanından Zərif Əliyeva küçəsinin Bülbül prospekti ilə kəsişdiyi hissəyə qədər, yəni sahil metro stansiyasının yaxınlığına qədər əhatə edirdi. Sözü gedən ərazidə yeni asfalt örtüyünün döşənməsi prosesi icra olunurdu və proses artıq yekunlaşıb. Axşam saat 7 radələrindən etibarən küçə artıq sürücülərin istifadəsinə verilib, nəqliyyat vasitələrinin bu ərazidə hərəkətinə tam şərait yaradılıb. Ümumiyyətlə, onu da bildirim ki, mütəmadi olaraq ehtiyac yarandıqca paytaxtda və ətraf ərazilərdə yol infrastrukturunun təmirinə və yenidən qurulmasına rast gəlirik. Bu da təbii ki, sürücülərin, avtomobil sahiblərinin rahatlığına hesablanıb. Elə olduğumuz ərazidə paytaxtın demək olar ki, ən işlək yollarından biridir. Gün ərzində buradan minlərlə nəqliyyat vasitəsi istifadə edir, gedib gəlir. Təbii ki, bu da yolların bir vaxtdan sonra sıradan çıxmasına gətirib çıxarır. Amma buna baxmayaraq, bu ərazidə də yenidən qurma və təmir bərpa işləri həyata keçirildi. Yol artıq açıqdır və biz də sürücülərimizə yaxşı yol ümid edib, diləyib. Burada sözü yekunlaşdırırıq. Bizim bu sahədə çatdırmaq istədiklərimiz bu qədər. Buyurun, söz yenidən sizdədir.